Qarayev Elnar Cəfəroğlu kimdir? Elnar Qarayev 1983-cü ildə Sumqayıtdə anadan olub, 38 yaşındadır. 2006-cı ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetini bitirmişdir. O, hələ tələbəlik vaxtlarında Bakı Bələdiyyə Teatrında aktor vəzifəsində çalışıb. 2005-ci ildən isə Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının aktorudur. Elnar Qarayev 2006-cı ildə Zakırpalda keçirilən 6-cı Beynəlxalq Autizm Festivalında aparıcı kimi çıxış etmişdir. Elə həmin il Gəncə şəhərində keçirilən 1-ci Ümum Respublika Bədii Qiraət Müsəbqəsinin diplomatı adını qazanıb. Elnar Qarayev 2019-cu il, 2020-ci il, 2020-ci illərdə pensiya mükafatına layiq görülüb.